Dövlət Məşğulluq Agentliyinin yeni CV Yarat platformasının məqsədi və üstünlüyü nədir? CV Yarat platformasının əsas məqsədi odur ki, biz vətəndaşlara, işsiz iş axtaranlara, tələblərə, məktəblilərə, onların valideynlərinə effektiv şəkildə öz CV-lərini yaratmaq üçün imkan yaratmaqdır. Yəni, məsələ nədir ibarətdir? Biz çox vaxt düşünürük ki, CV yaratmaq çox sadə bir prosesdir, amma əslində belə deyil. Və apardığımız araşdırmalar göstərir ki, həqiqətən də insanın məlumatı təqdim etməyi çox fərqli növlərdə ola bilər. Və bizim yaratdığımız platforma imkan verir ki, insan CV-nin hər bir mərhələsində onun əlində olan məlumatlar və bacarıqlar və təcrübəni ən maksimum şəkildə işə götürəni cəlb edici şəkildə təqdim eləsin. Biz də bir inanırıq ki, məsələ sadəcə burada CV-ni yaratmaq deyil. Məsələ burada məlumatları elə şəkildə təqdim etməkdir ki, işə götürən onunla maraqlansın. Məsələn, bizim apardığımız araşdırma göstərir ki, bir çox insanlar düşünür ki, CV yaratmaq üçün 3-5 dəqiqə vaxt lazımdır. Amma və yaxud da elə məlumatlar var ki, düşünürük ki, ümumiyyətlə onları ora qeyd eləməyə ehtiyac yoxdur. Amma biz formatı elə qurmuşuq ki, vətəndaşda lazım olan bütün məlumatları biz ondan ala bilək və elə bir şəkildə təqdim edək ki, onun müsahibəyə çalma şansı artırılsın. Həftə içi hər gün saat 1-dən 3-ə kimi Araz FM-də qəbul vaxtıdır.